Zobna qəsədəsinin axundu Hacı Sultana söz verir. Buyurun. Bismillahirrahmanirrahim və bihi nəstəyin. Mən sizi təbrik edirəm inşallah. Çox gözəl bir tədbirdir, çox rezəb apardı, feyziyab oldu. Sizə təşəkkür edirik, bugün tədbiri təşkil edəmişsiniz. Adım mən çox gözəl tanıyıram. Biz bir məktəbdə təhsil almışıq, 125 nömrəli məktəbdə. Allah hamımızın bizi uzun bir bəla desin inşallah. Bu tarix, bu mədəniyyət, bu rayonların, bu Azərbaycanın bütün bölgələrin adları çəkildi burada. Bu bağlılıq, bu dostluq, bu məhəbbət, bu eşq. Demək olar ki, bu zona bulan hamısına bax, həqiqətən az bilindir. Səhərdən istəfə mənə zəng vururlar, tədbir vardı. Bu çəkdiyimiz rayonlar qəşəng hamısı adları çəkildi. Hamısı bu zona ilə bağlıdır. Bax. Məsələn, birini misal üçün deyim sizə. Burada Şamaxın adını çəkdik. Seyid Əzim Şirvanın oğlu Mir Cəfərin qəbri bu zonudur. Seyid Əzim Şirvani Şahı şair, Şirvan şairidir, Azərbaycan şairidir. Onun oğlu Mir Cəfərin qəbri zonudur. Burada Qubanın, Xaçmazın adı çəkildi. Görkəmli Abbasqulu Ağa Bakıxanov Qudsi, Əmircandandır, amma 7 yaşında Qubaya köçüblər. Əmsar kəndi var orada. O kənddə olan evləri olur. Hal-hazırda həmin ev, bağ, muzey kimi biz gedmişik. Arif Qızılanları ilə bir yerdə gedmişik orada. Məsələn, onun Abbasqulu Ağa Bakıxanovun babası Dərgahqulu xan, Qızılanadın sahib Əzzaman Məcidu dikdirir. Və bunların hamısı bir-birinə, məsələn, burada bu 206 nömrəli məktəbdə Məşəd Azər müəllim işləyib, dahi şahimiz, Azər Qızılanalı. Bu 206 nömrəli məktəbdə Ərəb Fars müəllim işləyib, dərs verirdi. Məsələn, Məşəd Azər Dərbənddə Dərbəndin ən məşhur şairi, məruf məşhur Azərbaycan şairi Qumru Dərbəndi ilə dostdur. Çox yaxın əlaqələri olubdur. Yəni, bunlar hamısı, məsələn, üzümüzə bilirsiniz ki, 26 fevralda Xocalı faciəsi gəlir. Xocalı faciəsi böyük bir faciədir. O faciədə şəhid olanları Allah Taala hamısı qəlbi rəhmət etsin. O faciədə, bilirsiniz ki, o faciədə bir faciədir ki, ulu öndərimiz mərhum Heydər Əliyev cənabları bu faciə haqqında bir cümlə söz deyib. Deyib ki, Xocalı faciəsi təkcə bir Azərbaycana olunan terror deyil, bütün bəşəriyyətə qarşı törədilmiş bir cinayətdir. Bax, bu günlər bizim gəlib qabaqda. O Xocalı hadisəsində şəhid olanları da Allah Taala qəlbi rəhmət edirsin. Onunla əlavə, bu fevral ayından sonra mart ayı gəldi. Bilirsiniz ki, martın 31-i Azərbaycanlıların soyqırımı günüdür. Və bu ilə əlaqədə biz mənim əlimdə bir xüsusə hədiyyə götürmüşəm. Bu məktəbdə 1930, təxminən də 1934-cü 206-da bir əks çəkilib, şəkil çəkilib. O şəkili gətirmişəm xüsusə hədiyyə mən. Burada deməli, Hacı İskəndər Beyin burada şəkili var. Hacı İskəndər Beyin de bildiyiniz kimi 1918-ci ildə erməni-müsəlman münaqişəsində ki, ermənilər təcavüz edildi Azərbaycana. Bu zonada da o özünü müdafiə dəstələrinin rəhbəri olubdu. Və bütün kəndlərdə özünü müdafiə dəstələrə yer alırdı. Bu zonada da Hacı İskəndər Bey olubdu. O Hacı İskəndər Bey de bu məktəbdə müəllim işi. Necə Azərbaycan olur burada, bu da bir tarixdir kəndimizə aid olan. Azərbaycan olur burada müəllim işləyirdi. O cümlədən də Hacı İskəndər Bey də bu məktəbdə müəllim işləyirdi. Və onlar burada 33-34-cü üçün bilirsiniz ki, Hacı İskəndər Beyi 37-də sürgün edirlər, yəni öldürüblər. Bu hadisələrlə əlaqədar ki, nə üçün ermənilərin qabağına çıxıb, hücum edir, yəni təcavüz edir, ermənilərin qabağına çıxıb. Bunlarla vuruşduğuna görə onu həbs edib, öldürüblər. Onun da əksi var burada. Mən sürsətdən istifadə edirəm, bəlkə sizin üçün qiymətli bir hədiyyə ola bilər bu. Bu, deməli, bu zonada bizim akademik Ziya Səmədzadənin atası Ələbbas müəllim də bu məktəbdə, həmin var, bu məktəbdə çəkilib, 34-cü il çəkilib bu şəkil. Hadisi bir 83 il bundan qabaq. Bu 206 nömrəli məktəbin həm müəllimləridir, həm də tələbələri bir yerdə kollektiv şəkil çəkildirilir 34-cü ildə. Və bu şəkildə həm Hacı İskəndərin şəkili var. Və əyləşib Hacı İskəndər var, bu kənarda oturub. Bu əmək müəllim işləyib burada. Onun da əmək müəllim işləməyə görə onu saxlayan da Ruhullahın da olur. Ta 37-yəcə onu Ruhullahın da saxlayıb, sonra 37-də ermənilərə qarşı onların tabağına çıxıb, dəf elədiyinə görə onu aparıb, öldürüb, şəhid ediblər. Həm də burada Ziya Səmədzadə akademikin atasının Ələbbas müəllimin əksi vardı. O bu şəkil, ağ kostümlü onun şəklidir. Ta, üstün mənə biləm ki, məktəbimiz üçün çox gözəl bir tapıntı olar, bunu da sizə təqdim edirəm.
mən gəlirəm bura, əliboş gəlməyim. Siz bilirsiniz ki, mən kitab sevənəm, kitab həvəskarıyam və bir neçə əsərim deməli, kitabdan çıxıb. Bu kitabın da qədri xum həqiqətləri kitabıdır. Bunu da sizə deyirik. Çox təşəkkür edirəm. Hamınızdan özü istəyirəm, mənə bağışlayın, meclis var, məni gözləyirlər, zənglər gəlir mənə. Ona görə mənə gedəcəyəm, çox xoş olardı mənə, ahirə edir sizinlə məcbula gedir. Təəssüf olsun ki, meclisə getməliyəm. Bağışlayıram. Bağışlayın, hamınızda icazə istəyirəm. Yeter hocam, götür gel. Gel.